Bayram günlərində Qəbələyə gələn turistlərin sayında artım müşahidə edilib. Burada yerləşən istirahət mərkəzləri, əyləncə kompleksləri bayram günlərində yerli və xarici turistlərə xidmət göstərib. Rayona üz tutan turistlər təkcə rayonun mərkəzini gəzməklə kifayətlənməyib. Həm də dağ kəndlərinə gedərək baharın təmiz havasından yararlanıblar. Novruz bayramı ərəfəsində Qəbələdə istirahətdə olan turistlər arasında Hindistan və Türkiyədən gələnlər də var. Bundan başqa rayona gələn əcnəbi turistlər arasında ötən ilin müvafiq dövrü ilə müqayisədə artım müşahidə edilir. Rayonda fəaliyyət göstərən otellərin nümayəndələri də bu ilki vəziyyətdən məmnundur. Gələn hər bir qonağımızın istirahətinin səmərəli keçməsi üçün kompleksimizdə olan yaşa xidmətləri qonaqlara yüksək səviyyədə diqqət göstərir. Onların təhsili üçün və növbəti müddətləri istirahətini bu bölgədə və bu kompleksdə keçirməsi üçün biz bütün vasitələrdən və qonaqların ən yüksək istirahətini təmin etməyə çalışırıq. Qəbələ rayonu son illər bir çox beynəlxalq tədbirlərə və musiqi festivallarına ev sahibliyi edib. Məhz bu amildə turistlərin rayonuna axınına təkan verib. Turistlərin Qəbələyə gəlməsində əsas səbəb yeni açılmış kanat yolu atçılıq mərkəzidir. Turistlərin sözlərinə görə bayram bu şəhərdə çox maraqlı keçir.